Bismillah və alhamdulillah və salatu və selamu alə rasulillah əmmə bəd. İbn-i Ömər radiyallahu anhüma rivayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm namaza təkbirlə başladıqda, təkbir etdiyi zaman əllərini çiyinləri bərabərində qaldırdığını gördüm. Peyğəmbər sallallahu aleyhi və səlləm rüku üçün təkbir edəndə də belə edərdi, yəni əllərini qaldırardı. Səmi Allahu limən həmidəh dedikdə, yəni rükudan qalxanda da əllərini qaldırardı, belə edərdi və deyərdi ki, Rabbənə və ləkəl həmd və buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm nə səcdəyə gedəndə, nə də səcdədən başını qaldıranda belə etməzdi. Yəni, səcdəyə gedəndə və səcdədən qalxdıqda təkbir etdiyi zaman əllərini qaldırmazdı. Hədisi Buxari və Müslüm rivayət edib. Vail bin Hücr radiyallahu anhu rivayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi səcdəyə getdiyi zaman dizlərini əllərindən qabaq yerə qoyduğunu gördüm. Səcdədən qalxdıqda isə əllərini dizlərindən qabaq qaldırardı. Bu hədisi Əbu Davud və qeyriləri rivayət etmişdir. Lakin İslam alimləri, hədis alimləri bu hədisin sihəti barəsində ixtilaf etmişlər. Bəzi alimlər bu hədisə səhih etibarlı hədis demişdir və bəziləri isə bu hədisi zəif hədis görüb və Allahın izni ilə də səhih görüş odur ki, bu hədis səhih deyil, zəif və münkər hədisdir. İki səbəbə görə, çünki bu hədisdə iki illə var. Birinci illəsi, birinci səbəbi odur ki, bu hədisi ravilərindən olan Şərikül Qadi tək olaraq rəvayət etmişdir. İmam Darıqutni bu hədisi zikr edəndən sonra buyurur ki, bu hədisi Şərikdən Yezid tək olaraq rəvayət edib və bu hədisi Asim bin Kuleybdən Şərikdən başqa heç kəs rəvayət eləməyib, Şərik də tək rəvayət etdiyi rəvayətlərdə güclü deyil. Və eləcə də bu hədisi səhih görənlərə İmam Buxari müxalif olub və eləcə də Beyhaqi rahimullah müxalif olub öz sünən əsərində və deyir ki, bu hədis Şərik Qadinin tək rəvayət etdiyi hədislərdən sayılır. Birinci illəsi hədisin bu idi, zəifliyi, yəni ki, bunu yalnız tək Şərik rəvayət eləyib və Şərik də tək rəvayət etdiyi şeylərdə cüzlü deyil. İkinci səbəb odur ki, bu hədisin zəif olmasında bu hədis özündən cüzlü ravilərin rəvayət etdiyi hədisə müxalifdir. Yəni, eşitdiyimiz kimi zikr olunduğu ki, İmam Darıqutni Şərik barəsində buyurur ki, tək rəvayət etdiyi hədislərdə qüvvətli deyil. İbn Həcər rahimehullah Təqrib əsərində buyurur ki, Şərik Qadi barəsində saduqun, yəni doğru danışan ravidir, yuxdiu kəsiran, çoxlu xata edir. Küfədə qazi olduqdan sonra, küfədə qaziliyə təyin olunduqdan sonra hifsi dəyişmişdir. Şeyx Albani rahmehullah buyurur ki, bu sözləri zikr etdikdən sonra onun misalında olan birisi hədisi tək rəvayət etdiyidə hədisi hüccət olmadığı halda özündən daha güvənilir ravilərə müxalif olduqda isə hədisi heç hüccət deyil. Yəni, Şeyx Albani rahimehullah bu sözləri zikr etdikdən sonra buyurur ki, onun mislində olan birisi, yəni Şərikül Qadi mislində olan birisi hədisi tək rəvayət etdiyində hüccət sayılmır. Özündən daha güclü ravilərə müxalif olduqda isə onun rəvayət etdiyi heç hüccət sayıla bilməz. Necə ki, Şeyx Albani buyurur ki, rahimullah, həmin hədisləri bəyan etdiyidə buyurur ki, Əbu Hüreyrə radiyallahu anhunun rəvayət etdiyi hədisdə buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sizdən biriniz səcdə etdiyi zaman dəvə çöktüyü kimi çökməsin, əllərini
dizlərindən qabaq yerə qoysun. Bu hədisi Əbu Davud yaxşı sənədlə rəvayət etmişdir və bu hədisi artıq hədis alimlərindən, hədis hafizlərindən bir neçəsi səhih görmüşdür. Onlardan birisi Abdülhaq Əl-İşbili rahimullahdır və eləcə də Şeyx Nəvəvi rahimullahdır və bu hədisi eləcə də Hafiz İbni Həcər rahimullah özünün Fəth əsərində, Fəthul Bəridə və eləcə də Buluğul Məram əsərində cüzləndirmişdir və Əbu Hüreyrə radiyallahu anhının başqa ləfsində olan rəvayətdə buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm səzdə etdiyi zaman birinci əllərini qoyardı, sonra dizlərini qoyardı. Bu hədisi də İmam Təhavi rahimullah Şərh-i Məani əsərində zikr eləyib, əvvəldə keçinən isnadla və eləcə də bu hədisə İbni Ömərin həm feylindən, həm də Peyğəmbər sallallahu aleyhi və səlləmin feylindən cüzləndirməkdən ötürü başqa rəvayəti şahid olaraq rəvayət etmişdir və bu hədisin isnadı səhihdir və bu hədisə hakim və Zəhəbi səhih demişdir. Yəni, gördüyümüz kimi zikr etdiyimiz, babda zikr olunan hədis hansı ki, Vail bin Hücr radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm səcdə etdiyi zaman birinci dizlərini atardı, sonra əllərini atardı. Özündən daha güvənilir ravilərə müxalif olduğu üçün bu hədislər münkər və zəif hədislər sayılır. Etibarlı hədislər və bundan daha səhih hədislər o hədislərdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, səcdə etdiyidə dəvənin çöşdüyü kimi çökməyin, birinci əlinizi qoyun, sonra isə dizlərinizi qoyun. İbn Abbas radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə dedi, mənə 7 sümük, yəni 7 əza üzərinə səcdə etmək əmr olundu. Alına, birinci alına və sonra əli ilə burnuna işarə etdi. Sonra əllərin üzərinə və sonra dizlərin üzərinə və bir də ayaq barmaqlarının üzərinə. Və eləcə də səcdədə mənə səcdədə paltarı və saçı toplamaq qadağan oldu. Yəni, insan səcdəyə getdiyi zaman paltarını çırmalamağı və qollarını çırmalaması və yaxud paltarını çırmalaması və yaxud şalvarını dartıb getməsi və yaxud əgər bu kişiyə aiddir, saçı uzundursa, saçını səcdəyə getdiyən zaman arxa yığıb səcdəyə getməyi Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, qadağan olundu. Bu, namazda məkruh əməllərdəndir. Çünki sən namaza getdiyidə buraxmalısan, bütün paltarın, saçın səninlə birlikdə səcdə etsin. Yəni, gördüyümüz kimi, bu hədislərdən gördüyümüz kimi, Peyğəmbər sallallahu aleyhi və səlləm səcdəyə getdiyi zaman təkbir etdiyidə əllərini qaldırmazdı. Və səcdəyə getdiyi zaman birinci əllərini yerə qoyardı. Səhih varid olan rivayətlər bunu göstərir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm birinci əllərini qoyardı və sonra dizlərini qoyardı. Və Peyğəmbər sallallahu aleyhi və səlləm səcdə etdiyidə 7 səcdə əzaları üzərində səcdə edərdi. Bu dərsdə götürdüyümüz bir neçə faydalar var. Onlardan birincisi, səcdəyə getdiyimiz zaman və yaxud səcdədən qalxdığımız zaman təkbir etdiyidə əlləri qaldırmamaq, çünki bu şəriətdə varid olmayıb. İkinci, səcdəyə getdiyimiz zaman əlləri dizlərdən qabaq qoymağın müstəhəb olması. Üçüncü fayda, 7 səcdə əzasının üzərinə səcdə etməyin vacib olması və buna da daxildir alınla yanaşı buruna. Əgər səcdə edən tək alnını yerə qoyarsa və burnunu yerə qoymazsa səcdədə, onun namazı batil olar, səcdəsi batil olar və bununla yanaşı namazı da batil olar. Ona görə də buna diqqət yetirmək lazımdır ki,
Yəni bəzi qardaşlar var, görürsən ki, səcdəyə gedir, alnını yerə qoyur, amma burnunu yerə qoymur. Mütləq səcdədə burnunu da yerə qoymalısan. 4-cü fayda odur ki, sələflərin minhəcindən götürdüyümüz faydalardan biri odur ki, bəzən sələflər öz əsərlərində səhih hədislərlə yanaşı zəif hədisləri də zikr edirlər. Yəni zikr etdiyimiz hədislərin hamısını İmam Əbu Davud öz sünən əsərində rəvayət edib, istəyir zəif olsun, istəyir səhih olsun. Lakin onların zəif hədisləri zikr etmələrindən hikmət odur ki, onun zəif olmasını bəyan etmələridir. Allah subhanahu wa ta'ala bizi eşidib faydalanlardan etsin. Əssəlamu aleykum və rahmatullahi və barakatuh.